Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun özü ilə yanaşı övladların da vəziyyəti ürək açan deyil. Günəş Səsi İnfo'nun xəbərinə görə Talıbovun Dövlət Miqrasiya Xidmətində Baş İdarə Rəisi vəzifəsində çalışan oğlu Rıza Talıbov məzuniyyətə göndərilib. Bir neçə gün əvvəl məzuniyyətə göndərilən Rıza Talıbovun geri qayıdıb qayıtmaması isə dəqiq bilinmir. Onun 3 gün əvvəl Naxçıvana yola düşdüyü deyilir.